Salam əziz ballar, hər birinizi xoş gördük. Yenə mən sizinlə Qəmbərova Şəlalə. Bu illərim artıq sizin üçün yeni 3-cü sinif riyaziyyat dərsinin izahını verəcəm. 3-cü sinif riyaziyyat dərsi artıq birisi yeni dərslik əvvəlki dərsliklərdən fərqlidir. 2 hissədən ibarət olur. 1-ci hissə 1-ci yarım ilə qədər, 2-ci hissə 2-ci yarım ili əhatə edir. Gəlin yeni kitabımızla tanış olaq. Mündəricat hissəsində artıq sizin üçün mövzular, hansı ki birinci yarım ildə keçəcəyiniz mövzu bölmələr və bölmələrin içində əhatə edəcək mövzular qoyulubdur. Kitabımızla tanış olaq. Kitabımızın müəyyən hissələrdən ibarətdir. Yada salın, araşdırma, müzakirə, öyrənmə, bələdçi, müstəqil iş və məsələ həlli. Ümumiyyətlə, yeni işə başlayan müəllimlər də artıq yeni dərsliklərlə, ola bilsin ki, iki dəfə keçən müəllimlər olacaq. Bu hissələrə diqqət eləməlidir. Yada salın hissəsi, hansı ki biz bu bölmədə öyrənəcəyimizi, hansı materiallarla əlaqəli ki, tutalım ki, ikinci sinifdə keçdiyimiz mövzular var və həmin mövzulara uyğun olaraq bilik və bacarıqları yenidən təkrarlamış oluruq. Araşdırma müzakirə hissəsində isə, məsələsi üçün müəyyən bir mövzudur, həmin mövzuda sinifle bir yerde biz araştırma edirik, müzakirə edirik bir məsələni. Həmin mövzunla əlaqəli bağlı açar sözlər olur, yeni sözlər olur. Öyrənmə hissəsində isə artıq burada yeni mövzunu izah olacaq. Müəllim burada həmin mövzunu izah edir. Bələdçi hissəsində isə bilirsiniz ki, misallar iki cür olur. Bir nümunə şəklində olur, bir də müstəqil şəkildə olur. Müstəqil iş yəni artıq heç bir nümunə vermədən özünü həll etməlisən. Bələdçi isə sizin üçün bir nümunə göstərir. Bu köhnə dərsliklərdə də belə idi. Bir nümunə göstərir. Həmin nümunəyə əsasən biz digər misalları həll etmiş olurduq. Məsələ həlli isə artıq bizim bildiyimiz məsələ həlləridir. Burada aşağıda yaddaş hissəsi var, fikirləş. Yaddaş həmin mövzu ilə bağlı qaydalardır. Ola bilsin, siz bunu qayda dəftərinə də yaza bilərsiniz. Sadəcə kitabda müəyyən mövzular keçdi, onları möhkəmləndirib öyrənə bilərsiniz. Fikirləş hissəsində isə yeni materiala bağlı müzakirə üçün bir sual qoyur və yaxud da tapışır qoyur, artıq sən onu fikirləşməyə başlayırsan. Məsələləri həll edin, bilikləri möhkəmləndirən məsələlər. Ümumiləşdirici tapışıqlarda bilirsiniz ki, həmin bölmə üzrə keçirən bilik və bacarıqlara uyğun olaraq müəyyən tapışıqlar verilir. Bizim burada bir layihəmiz var. Dərsin ilk başlanğıcında bilirsiniz ki, həmişə layihə olur bölmənin əvvəlində. Bir də ki, ümumiyyətlə, köhnə dərsliklərdə də kitabın iki səhifəsində keçilənlərin təkrarı ilə bağlı tapışıqlar olurdu və ümumi bütün il ərzində keçilənlərə aid tapışıqlar olurdu. Burada isə biraz fərqli olacaq. Gəlin baxaq. Minə qədər ədədlər. Hər qabda üzərində 0-dan 9-a qədər rəqəmlərin biri yazılmış 10 kürəcik var. Rəqəmlərdən biri yazılmış 10 kürəcik var. Oyuncular düyməni basdıqda hər qabdan yalnız 1 kürə düşür. Düymələr istənilən ardıcılıqla basmaq olar. Alınan 3 rəqəmli ədəd kimdə böyükdürsə o qalib gələr. Deməli, artıq oyunçular, 2 oyuncumuz var. Biri Samirdir, biri Lalədir. Onlar Samir yüzlüklərinin onluqları məlumdur. Onu təyin etməli olduq təklikdir. Laləyə baxaq. Lalədə artıq yüzlüklər və təkliklər məlumdur, amma onluğu məlum deyil. Baxıram ki, burada indi mənə verilən suallardır. Həmin suallar əsasında mən o suallara cavab verdim. Gəlin baxaq. Hazırıqsa başlayaq. Birinci sualımızdan. Deməli, sonuncu kürəcik çıxdıqdan sonra Samirdə hansı ədədlər alına bilər? Deməli, Samirdə yüzlüyü məlumdur, onluğu da məlumdur. Təkliyi məlum deyil. Sıra ilə mən indi orada alına biləcək rəqəmləri yazıram. İlk balacadan başlayıram, 0-dan. 380, sonra 1, 381, 382, 383, 384, 385, 386, 387, 388, 389 qədər. 0-dan 9-a qədər olan ədəddən hamısını yazdım. İkinci
birinci sualımıza keçək artıq. İkinci sualımız nədir? Sonuncu kürəcikdən çıxandan sonra lalə hansı ədədlər alına bilər? İndi laləyə keçək. Lalədə yüzlüklər məlum idi. 3 idi. Təşkil edə məlumdur. Gəlin əvvəlcə onluğa 2 balacadan başlayıb 1-0 əlavə elədi. 10 artacaq da artıq 310, 320, artıq 1-2 rəqəmlər verəm onluq hissəsinə 330. 340, 350, 360, 370, 380, 390. Növbəti sualımıza keçək. Lalədə hansı kürəcikçisi o samirdə mütləq qalib gələcək? Nəzərə alın ki, bunun onluq hissəsi yüzlükləri eynidir. Gəlin, baxaq, görək. Lalədə onluğun ən böyük olması üçün Samirə nəzərən. Samirdə onluq 8-dir. Deməli, Lalə 9 olmalıdır ki, ondan daha böyük olsun. 390 ola bilər Lalədə. 4-cü. Yazılan rəqəmlər içərisində görəcək ki, Lalədə ən böyük rəqəm 390-dır. Hansı kürəciklər çıxsa heç-heç olar. Yəni, hər ikisində eyni olar. Məsələsi üçün. Lalədə 8 çıxsa bura, Samirə də bura, bunun təkliyinə də 0, deməli buna da 0 çıxsa 380. Hər ikisini də görə bilərsiniz ki, 380 rəqəmi var. Ortaqdır. Bu şəkildə layihəmizi etdik. İndi bax, yada salın, yəni hansı ki mövzuya uyğun olaraq təkrar tapşırıqlar var demişdim sizə. Gəlin, biz indi ona uyğun olaraq bir yada salın. Yəni, həmin qaydalara təkrar edək. Qaydaları təkrar etdikdən sonra tapşırıqlara keçərik. Baxın, uşaqlar, bu qaydaları təkrar etsək, növbəti səhifədəki tapşırıqları rahat bir şəkildə həll edəcək. Əslində, burada yada salın və ona uyğun olaraq izahlardır. Biz bilirdik ki, hər kubikimiz bir təkliyi nəzərdə tutur. 10 dənə kubik birləşəndə nə alınırdı? Bir onluq alınırdı. 10 dənə onluğum nəyi yaradırdı? 10 dənə onluğum bir yüzlük təşkil edirdi. 10 dənə onum neyinirdi? 100 edirdi. Gəlin, baxaq. Bax, burada da 100 dənə təklik var deməkdir. Nə qədərdir? 100 dənə təklik deməkdir. Daha sonra, bax, burada bizə yaxud bir nümunə veribdi. 2 kubik 2-ni göstərir. Bir dənə düz sütun şəklində olan və 2 dənə kubik 12. Yaxşı, gəlin bu tərəfə baxaq. Bu 12 olduğunu nəzərə aldıq. Dedik, bu 12-dir. Yaxşı, yüzlüyünə baxaq. 1, 2, 3, 4 dənə yüzlüyü var. 412. Bloklar şəklində izahdır bu. 500-dən böyük 3 rəqəmli ədədlərlə eyni qaydada yazılır və oxunur. Keçin növbət tapşırıq. 600. Deməli, 612. Görürsünüz ki, 6 dənə yüzlüyü var, 1 dənə onluğu, 2 dənə də təşliyi var. Növbət izah isə ədəd oxundadır. Bilirsiniz ki, ədədlər soldan sağa doğru artan sırayla düzülür. Sıfırdan başlayaraq sağa doğru hərəkət edir və art-arta gedir. Sağa doğru artır, sola doğru isə azalır. Yaxşı, necə artıb azaldığımı, o xətlərin arasında nə qədər olduğunu tapa bilmək üçün verilən rəqəmləri, bax, görürsünüzmü? Burada görəm ki, 100-100 artıb, eləmi? Birdən təsadüfən sizə, bax, buradakı bir xətti nəzərə aldı və oradakı neçə rəqəm olduğunu istədi. Baxıram ki, ədəd oxunda iki xət arasında 10 dənə balaca xətt olur. Mən onu tapmaq üçün, uşaqlar, 100-ü bölərəm 10-a. Taparam ki, hər birinin arası 10-10 artıb. Bütün ədəd oxunda belədimi? Baxın, verəcək ədəd oxundan asılı olaraq mən tapıram. Məsələn, 200-dən 100-ü çıxanda görürəm ki, ədədlərin arası 100-100 artır. Düzdür. 100, 200, 300, 400 bu cür artır. Hər yüzlüyün arasında 10 dənə xət var. Ona görə ona bölürəm və 10 edir. Ola bilsə, sizə verəcək ədəd oxunda başqa cür ola bilər. Amma siz onu tapmalısınız bu cür şəkildə. Burada da sizə irəliyə 10-10 sayma, 50-50 sayma, 100-100 sayma. Bu düşünürəm ki, asandır. 10, 20, 30, 40. Bu cür tapma asandır. 580, 590. Baxın, nümunə verib sizə burada. 10-10 artması, sonra 50-50 artması haqqında.
nümunələrə baxırsınız. Daha sonra yüz-yüzü. Üç rəqəmli ədədlərlə sağdan birinci təşkilərin, ikinci rəqəm onluqların, üçüncü rəqəm isə yüzlükləri göstərir. Məsələn, 620-di, baxın. 620-di, bu təkli, bu onluq, bu da yüzlüyü nəzərdə astır, düzü. Gəlin, baxaq, indi. 620-di ədəd verilibdi. 620-di, 6 dənə yüzlü, 2 dənə onluq, 3 dənə təkli var. Bu ədədin yazılışıdır və yüzlük onluq şəklində yazmaq formasıdır. Bloklarla göstərilsə, bloklar budur ki, şəkil şəklində, yəni çəkirlər, uşaqlar göstərirlər, 6 dənə yüzlük şəklində çəkirlər, 2 dənə onluğu çəkir, 3 dənə də təşkili çəkmiş olur. Daha sonra bu cür cədvəl şəklində çəkə bilirsiniz. Baxırıq, yüzlüklər, onluqlar, təşkilər. Hər birinin altından öz rəqəmini yazmış olursunuz. Bir də bu cür sxem şəklində var. 623 başda, ədəd evinə sanki biraz bənziyib. Aşağı hissəsində 6-dan 100-600, artıq burada qiyməti verilib uşaqlar. 2 dənə onluğun 20, 3 dənə təkliyin 3. Bu şəkildə yazmış olursunuz. Və inşallah növbəti tapışıqlarımızda görəcəksiniz ki, artıq buna aid müəyyən tapışıqlar verilir. İki, rəqəmli ədədləri sıralamaq üçün ədədləri müqayisə etmək lazımdır. Müqayisədən zaman biz əvvəl nəyi bilməliyik uşaqlar? Nəyi müqayisə edəcəyik? Baxın, əgər biz onluqlar fərqlidirsə, biz öncə onluğa fikir verməliyik. Onluğu kiçik olan ədəd kiçik, böyük olan böyük sayılır. Əgər yox, onluq tutalım ki, eynidir. Tutalım, bax, burada 22-nə 27-yə baxın. İkisinin də onluğu eynidir. Bu zaman təşkiliyə fikir veririk. Təşkiliyə kiçik olan kiçik, böyük olan böyük sayılır. Artan, azalan sırayla dediyi sözlə fikrinə diqqət etmək lazımdır. Artan deyirsə, kiçikdən böyüyə doğru gedirsən. Azalan deyirsə, böyükdən kiçiyə doğru hərəkət artıcılığı olur. İndi biz buna əsasən növbəti tapışıqlarımızı həll edəcəyik. Gəlin, baxaq. Məsələn, birinci tapışıqımız mənlə üzərində həll edəcəm. Amma siz videonu dayandırıb, uşaqlar, videonu dayandırırsınız və məndən qabaq həll etməyə çalışırsınız. Əgər problem yarandığı zaman videonu yenidən işə salırsınız. Bitirdikdən sonra yoxlamaq üçün yenidən videonu izləyə bilərsiniz. Çalışın özünüz birinci etməyə mütləq. Baxıram, bunun yüzlüyü ilə onluğu olduğu kimidir, amma təşkilləri artır. Təşkilləri də bir-bir artır. 495, 496, 497. Deməli, 498, 499, 500, 501, 502, 503. Onluğun artıq B variantına baxırıq. 450, 460, 470. Baxıram ki, yüzlüyü ilə təkilində heç bir dəyişiklik yoxdur, amma onluğunda dəyişiklik var. Deməli, 10-10 artır. Amma onluğun 10-10 artması, 20-20 artması, yenə deyirəm, bu siz buna nümunəvizə əsasən, məsələn, 460-dan 450-ni çıxanda görəcəksiniz ki, ikinci ədəddən birinci ədəd çıxanda görəcəksiniz 10-10 artır. Və siz 10-10 artıracaqsınız. 480, 490, 500... 510, 520, 530. Çünki elə bir misallar olar ki, orada 10-10 artmaz, 20-20, 30-30 bu cür şəkildə də ola bilər. Baxıram, yenə 500-ə 550, 600. Görüm ki, onluğu dəyişib, sonra yüzlüyü dəyişibdir. Artma artıcılığında yenə də ikinci ədəddən 550-dən 500-ü çıxa bilərsiniz. Əgər çətini çəkirsinizsə. 50-50 artdığını tapmış olacaqsınız. Yenə 50-50 artırmış olacaqsınız sizsə. 657, 750, 800, 850, 900. D variantına baxırıq. D variantına 200, 300, 400. Aha, baxırıq deməli 100-100 artır. Mən də 100 üzərinə gələrək davam edirəm. 500, 600, 700. 800, 900, 1000. Bu şəkildə yazmış oldum. İkinci tapışığımızda bizdən nə istəyir? İkinci tapışığımızda artıq
bizdən ədədləri artan azalan sırayla düzməyimizi istəyir. Mən bunu bu tərəfdə yazacağım. Sizin üçün daha aydın olsun. Misal 2. A'sı artan sıra. Artan sıra nə deməkdir? Kiçikdən böyüyə doğru gidəcək. İki növbədə nəyə fikir verirdik? Onluqlara, sonra təkliflərə. Birinci onluq olmalı mütləq. Onluğa baxıram. Ən kiçik onluq hansındadır? 15-dədir. 1-də əlbəttə ki 15. Sonra 22, sonra 36, sonra 95. Növbətisində baxırıq. 48, 95, 45, 61. Ən kiçik hansı olacaq? Baxıram ki, məsələn, burada 2 dənə onluq kiçikdir. 48-dən 45. Bu zaman artıq ikinci təkliyə fikirəm. Ən kiçik təklik hansı olacaq? 5 təklik yoxsa 8? Əlbəttə ki 5. O zaman mən 45 götürəcəm. 45, 48, 61, 95. Əla gedirsiniz uşaqlar. Əgər bu cür mənim kimi videonu dayandırıb həll etmişsinizsə, aferin sizə. B variantına azalan sıra ilə. Azalan sıra nə deməkdir? Böyükdən kiçiyə doğru deməkdir. Baxırıq. Ən böyüyü hansı olacaq? 75. Sonra 52, sonra 35, sonra 21. Bu, mən böyükdən kiçiyə yazıram. Bunu siz dəftərinizdə yazmayın. Mən bunu sizə izah eləmək üçün eləyirəm. Birdən yazarsınız, müəllimləriniz sizdən narazılıq edər. Çünki hər kəsin müəlliməsi fərqli tipdədir. Yəni, aha. Aha, yazdıq. Keçək növbəti tapışığımıza. Gəlin burada indi bunu. Ədəd növbəti tapışığımız ədəd oxu üzərindədir uşaqlar. Gəlin biz ədəd oxu üzərində baxaq. Gördüyünüz üzrə burada sizə ədəd oxları verilibdir. Ədəd oxları 100, 200, 300, 100-100 artır. Biz də dedik ki, arasında 10 xətt varsa 10-10 artacaq. Bu barədə bayaq məlumat vermişdik yadınızda. İndi hər nöqtənin yerini bizə qeyd etməyimizi istəyir. Biz də sayacaq, tapacaq, qeyd edəcəyik. 10, 20, 30, 40, 50, 60. Deməli, bunun cavabı nə olacaq? 60. Keçək növbəti tapışıq, növbətinə B-yə. 110, 120, 130, 140, 150. Deməli, B-nin cavabı nə olacaq? 150. Siz kənarda belə yaza bilərsiniz də. Məsələsi üçün A bərabərdir 60-a, B bərabərdir 150-yə. Mən birbaşa ədəd oxunun üzərində qeyd edirəm. 210, 220, 230. Uşaqlar, götürüb bunu sayanda lap sıfırdan başlayaq sayıb özünüzü yormayın. Bax, burada müəyyən yerlər var ki, sizə yardımcı olacaq. Yüzlüklərin başlanğıcı oradan saymaq daha rahatdır. D-yə baxıram. 310. Y-yə baxıram. Y. 410, 420, 430. F-ə baxaq. 510, 520, 530, 540, 550, 560, 570, 580. G nöqtəsinə baxaq. 610, 620, 630, 640, 650. H nöqtəsinə baxırıq artıq. H nöqtəsi 700-dən başlayaq. 710, 720, 730, 740, 750. Siz bu ədəd oxunu dəftərdə çəkib yerləşdirməyiniz biraz çətin olar. Amma siz hərf şəklində qıraqda yaza bilərsiniz. 810, 820. İ nöqtəsi də 820-dir. J nöqtəsi 830, 840, 850, 860, 870.
noktası 910 920. El noktası 930 940 950 960 970. Bu cür şəkildə mən yazdım artıq hər birinin nə olduğunu qeyd etdim. Siz bunu dəftərinizə çəkib yerləşdirməyiniz çətin olsa, qıraqda sadəcə hərflərlə yazmağınız kifayət etmiş olacaq. Boş xanalara uyğun ədədləri yazın. 325-in, deməli, gəlin baxaq. Biz necə eləyirdik bunu? Təklik, onluq, yüzlük. Deməli, 3 dənə yüzlüyü var, 2 dənə onluğu var, 5 dənə də təkliyi var. Bu qədər sadə. 500 dənə neçə dənə yüzlük var? Cəmi 5 dənə yüzlük var. Yüzlükdə neçə dənə təkliyi olur? 100 dənə tək olurdu. Bəs neçə dənə onluq olurdu? Düz 10 dənə belə görürsünüz. Orada yuxarıda şey vardı, bloklar şəklində vardı. 10 dənə düz xətt şəklində olan onluq bloklar vardı. Həmin bloklardan 10 dənəsi 100'ü təşkil etmiş olurdu. Nə istəyir? Növbət tapışıqda yüzlük, onluq, təkliklərə ayrılmış ədədlər, rəqəmlərlə və sözlərlə yazın. Yazaq. 2 yüzlük, 4 onluq, 3 təklik. 2 dənə yüzlüyüm, 200. 243. Nə deməkdir? 243. İndi şeylə yazaq, sözlə yazaq. 243. B-də. 415. İndi hərflə yazaq. Dörd yüz on beş. Növbətinə baxaq. 300-üm, 300. Onluğum yoxdur uşaqlar. Gördüyünüz üzrə təkliyim də 2-dir. Cəmi 302. Yəni 3 dənə 100. 2. Qeyd etmiş olduq. Növbəti tapışığa gələk, nümunələrlə baxaq. Deməli, 13 təklik üstə gəl 4 təklik. Cavab edəcək neçə? Cavab edəcək 17 təklik. T hərfi yazar, mən də yer çatmırdı. Təklik. Siz olduğu kimi yazarsınız. Bu nə deməkdir? Yəni, 1 onluq 7 təklik. Növbəti misala baxaq. 47 üstə gəl 15 baxıram. 47 üstə 15 gələndə eləyəcək 62 təklik. Bu nə deməkdir? 6 onluq 2 təklik. Uşaqlar, siz bunu dəftərinizdə səliqə ilə qabaq-qabağa köçürdüm. Mən də yer olmadığı üçün altından yazıram. Videonu da dayandırıb özünü həll etməyi unutmayın. Məsələn, 2 dənə nümunə mən izah elədim. Və yaxud da burada yuxarıda nümunəsi də var da. Siz o nümunəyə uyğun olaraq özünüzü həll edə bilərsiniz. Sadəcə videonu dayandırın, sonra yoxlayarsınız. Ki, həqiqətən düz yazırsınız, yoxsa yox. 17-ci 12 gəndi 29 təklik. Bu nə deməkdir? 2 onluq 9 təklik. Hesablamağı umudan uşaqlar ola bilsin ki, aranızda kimsə misal hesablamağı unutubsa, 6-6 hələli hesablaya bilər. 85-in üstə 7. Mən necə, bunu bax, beynimdə necə aralayıram toplayanda 85-in üstə 7. 85-i onluğa tamamlamaq üçün 5-i əksikdir. 7-dən 5-in götürdüyüm üçün 2-si qaldı. 85-in üstə 5, 90. 90-ın üstündə də. Deməli, 2 gəni 92 eləyir. Yəni, rahat mən beynimdə bu cür həll edirəm. Çətinlik çəkən uşaqlar üçün bunu izah elədim ki, rahat hesablaya bilsinlər. 92 təklik. Nə deməkdir? 9 onluq.
Birinci ədəd onluğu göstərir, ikinci ədəd təkliyi. 2 təkli 2. Üçlə 7-ni toplayanda 10, 0-ı yazıq 1 yadda, 3-ün üstündə 2, 5, 1 yadda var da 60 təklik. Nə deməkdir? 60 dənə təkliyim 10-a bölsəm 6 onluq deməkdir. 6 ilə 6-ını toplasam 12 bir yadda, 2 ilə 4 toplasam 6 bir yadda var da 7, 72 təklik. Nə deməkdir? 7 onluq. 2 təklik. Daha sonra 6 ilə 9-u toplandı. Yine onluğa tamamlayanda necə ayırırdıq? 4 dənə əksikdir. Burada da 5-i qalır. 46-ın üstə 4-ü gəldi. 50, 50-nin üstə 5, 55. 55 təklik. Nə deməkdir? 5 onluq. 5 təklik. (39)28 nə deməkdir? Baxaq, 9-dan 8 toplayanda 17 bir yadda. 3-ün 2 5 bir yadda vardı 6 67 təklik. Nə deməkdir? 6 dənə onluğu 7 dənə təkliyi var demək. Mən kitab üzərində qeyd edirəm. Siz rahat şəkildə qıraqda yaza bilərsiniz. Məsələ həllimizə keçək. Lalə və Elizabetin kilidinin şifrəsi yazmaq istəyiblər. Şifri yazıblar. Şifrəsi 3 rəqəmli ədəddir. Bu ədədən rəqəmlər cəmi 2-yə bərabərdir. Bir də 3 dənə xətt çəkməyimin səbəbi 3 rəqəmli ədəd olduğunu nəzərə almalıdır. Deyir, bu ədədlərdə toplayanda 2-yə bərabərdir. 3 rəqəmi toplanır. Nəyi nəyilə toplanır? Məsələsi üçün 2 edər. Ya 2-nin üstə 0 gələrəm, 2 edər. Ya 1-in üstə 1 gələrəm, 2 edər. Eləmi? Amma bu 3 rəqəmlidir, nəzərə alın. Deməli, bir ədəd də 0-dır. Kilidin şifrəsi hansı ədəd ola bilər? Bax, bizə yüzlüklərin sayı. Bax, burada bir dənə açar söz veririk. Belə biz çox versiya tapa bilərik, amma burada açar söz verib. Yüzlüklərin sayı onluqlardan bir vahid çoxdur. Yüzlük onluqdan bir vahid çoxdur. Siz bunu belə düşünə bilərsiniz. 2, 1, 0 şəklində. Yaxşı, o zaman 3-ə bərabər olacaq. Olmur bu cür. Yaxşı, bura 1 verim, çünki bir vahid çoxdur. Bura 0 verim. 2 olması üçün cəmi burada 1 verirəm. Deməli, bu ədədlərin cəmi neçədir? Bu ədədlər nədir? 101. Bu məsələnin cavabı 101-dir. Növbəti məsələmizə baxaq. Anar fikrində bir 3 rəqəmli ədəd tutubdur. Bu ədəddə 4 dənə yüzlük var. Gəl 3 rəqəmli dedikcə mən yazıram da 3 rəqəmli ədəd tutubdur. Bu ədəddə 4 dənə yüzlük. Yüzlük yerinə 4 yazdım. Onluqların sayı yüzlükdən 2 dəfə çoxdur. Bax, onluq hissəsi bura yüzlükdür. Onluq təklik. Deyir ki, indi onluqların sayı yüzlükdən 2 dəfə çox. 4-dən 2 dəfə çox nə deməkdir isə? Dəfə çox demək, vurmaq deməkdir, unutmayın. 2 üzərinə gəlmişsiniz, dəfə çox deyil, 2-yə vurursunuz. Təkliklərin sayı isə onluqlardan, bax bu təklik hissəsi, onluqdan 8 vahid azdır. 8 vahid az nə deməkdir? Çıxmaq, 8-dən 8 çıxanı 0 edir deməli. Bu misalda bu məsələmizin cavabı 480 imiş. Gözəl ballar. Bugünlük bu qədər. İnşallah növbəti günlərdə növbəti videolarımızı, dərslərimizi, izahını çəkəcəm. Bu yay tətilində artıq düşünəm ki, məktəbin açılmağına da az qalıb. Bu az qalmış müddətdə siz də həm dərslərinizi təkrar etmiş olarsınız, həm də ki, məktəbə hazır bir şəkildə getmiş olarsınız. Bugünlük bu qədər. Hələlik əziz ballar, özünüzə yaxşı baxmağı unutmayın.